Та чи інша країна говорить, ось якщо буде застосування, то ми тоді введемо щось. Bu veya diğer ülkeler mütəmadi olarak deyir. Eğer nüvə silahından istifadə olunarsa, o zaman nəsə edəcəyik? Rusya daha çok irəli geçsə, o zaman biz de bir şey edəcəyik. Rusiyanın nüvə silahının ne vaxt istifadə edəcəyini gözləməyə ehtiyac yoxdur. Dünya buna hazırlaşmalıdır. Söhbət təkcə antidotlar veya bomba sığınacaqlarından getmir. Onlarla danışmaq, bir kağızı imza atmaq, iqtisadiyyatlarını sıxışdırmaq lazımdır ki, bu heç fikirlərinə də gəlməsin. Rusiya istənilən silahdan istifadə edə bilər və onlara etibar etmək olmaz. Elə bizim təhlükəsizlik zəmanətlərimizə də. Bu zəmanətlər sabah silahla üzərimizə gələcəklərini nəzərə alaraq yazılmalıdır. Onda üzərimizə gəlsələr də cavab verə biləcəyik. Rusiya nüvə veya diğer qeyri-ənənəvi silahlardan, məsələn, kimyəvi silahlardan istifadə edə bilər və dünya buna ciddi hazırlaşmalıdır. Ну хай підуть, але там же так підписано, що ми зможемо відповісти.